Xaçmaz rayonunda narkotik becərən şəxs saxlanılıb. Xaçmaz rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan şəxslərin ifşa olunaraq məsuliyyətə cəlb edilməsi istiqamətində əməliyyat tədbirləri həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, şöbə əməkdaşları tərəfindən daxil olan məlumat əsasında keçirilən əməliyyat tədbiri ilə rayonun Xudaz şəhər sakini Rüstəm Fətəliyev saxlanılıb. Onun yaşadığı ünvana baxış keçirilən zamanı həyatyanı sahəsində xüsusi agrotexniki qaydada qulluq edilərək yetişdirilmiş 31 ədəd çətənə kolları aşkar olunaraq götürülüb. Dindirilmə zamanı Rüstəm Fətəliyev çətənə kollarını şəxsi istifadəsi üçün əkib becərdiyini etiraf edib. Xudaz qəsəbəsində yaşayıram. Çəkmək üçün bağımda narkotik maddə çəkmişdim. Xaçmaz şəhərin polisləri gəldi. Yani yakaladılar mı? Çekeni yani tohumlarla var mıydı? Bastırdım ayakta. Özüm için çekmeye. Beraber. Faktla bağlı Xaçmaz rayon polis şöbəsinin təhqiqat bölməsində araşdırmalar aparılır.